Salam hörmətli qonaq aziz izləyicilərimiz. Bu gün biz sizə Fərdalannda Heydər Əliyev prospektinin tam çenarında yeni tikili 16 mərtəbəli binanın 9-cu mərtəbəsində təmirdən yeni çıxmış belə bir mənzil təqdim edirik. Bura mənzilimizin giriş hissəsidir. Şiştdən sağ tərəfdə belə bir sanitar qovşağı var. Yerüstü poldur. Belə bir generator qovşağı var. dəşəmə laminatdır. Bura mənzilimizin zalıdır, elə bir zalı var. Bina Heydər Əliyev prospektinin kənarında yerləşir. Məktəb, bağça, park binanın yaxınlığındadır. Tam yaşayışlı bilərdi. Qaz, su, işıq daimidir. Sənəd kupcadır, kupcala bir mənzildir. Bura mənzilimizin zalıdır. Elə bir zal var mənzilimizin. Zalın başındaysa belə bir mətbəx yığılıb. Bu isə mənzilimizin mətbəxidir. Mətbəxinin də yeri istipoldur. Mənzilin ümumi sahəsi 68 kvadratdır. 1 otaqdan 2 otağa düzəlməli mənzildir. Çox sərfəli qiymətə satışı çıxıb. Mənzilimizin qiyməti 62.000 manata satışa çıxıb. Təbii ki, real alıcı olarsa endirim olacaq, cüzi endirim olunacaq. Bura mənzilimizin yataq otağıdır, belə geniş bir yataq otağıdır. Belə bir geniş yataq otağı var. Geniş yataq otağıdır. Yataq otağından isə balkona birbaşa çıxış var. Yataq otağından balkon keçisi var. Qonşu mənzənimizin balkonu yerləşir. Burada qazdır. Disək kombi xətti çəkilib. Ümumi sahə 68 kvadrat, Heydər Əliyev prospektinin tam kənarı 16 mərtəbəli qazlı qopsalı binanın 9-cu mərtəbəsi. Ümumi sahə 68 kvadrat, qiymət 62.000 manata satışa çıxıb. 62.000 manatdır. Tam yaşayışlı bir binadır. Qüpçalı bir mənzildir. Daha ətraflı məlumat əldə etmək üçün bizim kanalımıza abunə ola bilərsiniz. Sizin də satışa çıxmış mülkünüz varsa, bizə müraciət edə bilərsiniz. Bü günə bu qədər.